Hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hamınızı salamlayıram. Dəyərli dostlar, qardaşlar, bacılar, biz bugünə olan video çəkilişimizi çəkirik. Çəkilişimiz bugünləri, bax bu soyuqlu, şaxtalı havada çölçülüklə evlərinə halal zəhmət qazanan zəhmətkeş analarımızın yanında olacaq. Bugün biz həyətimizdə qurban kəsmişik, növbəti qurbanımızı Almaniyada yaşayan Səkinə balamız, atası Bəşir atasının adına qurban niyyət edib. Bugün qurbanımızı kəsib, gətirmişik. Bax burada zəhmətkeş analarımıza pay etməyə. Hər bir izləyicidən xahiş edərdim ki, videomuzu bəyənib, videomuzu paylaşaqın. Və Bəkir qardaşımıza uza Allahdan, bax bu kəsilən də qurbanını Allah dərgahında qəbul olmasını dua edəyin inşallah. Videomuzu sona qədər izləyin, görəyin burada nələr baş verir. Təsərrüfatçılarımız, hörmətli izləyicilər, göyərti yığırlar. Yaşlı analardır. Allah zəhmətlərinə dəyər versin, qiymət versin. Can ay Məktub xala. Necəsən, nə var nə yox? Allah xeyirli bazar versin. Deyirəm sənin keç qırağında hə, nəvə oynadan vaxtında gəlib göy hə, yığırsan, ay ana. Hə, valla. Necəsin, nə var, nə yox? Sağ ol, çox sağ ol. Yaxşıyır, sağ ol. Neçə yığırsın göğərtini? 3 qəpiyə, 4 qəpiyə nəvə. Allah mən öldürsün, məhv ol. Elə demə sən Allah. 100 dəstə yığışmış. Nə var, valla evdə vəziyyətimiz yaxşı olsa biz də gəlməliyik, evdə oturaq da, nə var? Allah köməyə alır. Kalkozunda da vaxtında zulüm çək. Hə, valla, indi də. İndi də zulüm çək. Bu necə olan şeydir, ay mərhəm. Valla, nə bilim, valla, nə bilim. Elə də cəmat deyil, belə hamısı ev eşik yiyəsi olanlardır, nəvə yiyəsi olanlardır, gəlirlər. Gözdə barmağın yaralı. Hə, yaralı var. Can ayana, can. Günə nə qədər yığa bilsən, mərhəm xala? 100 dəstə. Sən Allah, 4 manat, 3 manat, hə. Görsünüz əzizlər, insanlarımız nə əziyyətlər çəkir, nə zulmlar çəkirlər. Soyuqda vallahi adam əsir. Evə köməkdə nə var? Allah özü köməyin olsun. Uşağımız məktəbə gedir. Gündə pul lazımdır uşağa da, vallahi evə də pul lazımdır. Nə var? Keçin qırağında sizin məvə oynanan vaxtınıza gəlsin, göğərti yığırsın, Allah ənəbiyyətinizə qiymət versin. Sağ ol, qadana. Allah köməyiniz olsun, sağ ol, var ol, başına. Allah bazar versin. Bir şey olur, ay xala. Allah. Al, versin yaxşı ol, ne qədər, yığan yazın. Allah affet. Xəstədən gəlib burada bu göyü bağlayıram ki, gedim malicəmi alım. Allah canınızı sağ eləsin, ömrünüz uzun eləsin. Nədir xəstəliyiniz, dərdiniz nədir? Allah indi bu qrip heç, amma elə problemim çoxdur. Qaraciyarım nədə, hamısı toma reseptimi alıb evdə. Nə qədərdir reseptim? Bilmirəm valla, 360 manatı da qaldı orada. 360 manat qalıb orada. Bax Allah, bax sevdan. Allah özü kütləyəm. Valla çətin əzizlərim, həqiqətən adamın ürəyi sızlayır. Bu soyuqda bir dəqiqə 8, sabah 8 martdır, qadınlarımız hazırlaşır ki 8 marta nə bilim, haradasa bir 8 martı qeyd eləmək, amma bu insanlıq sizə aid deyil? Yox, o bizə aid deyil, biz elə şeylər görmürük. İndiyə nə qədər görməmişsiniz? Yox, yox, kimdir onu bizə hədiyə edir? Heç biz bilmirik, 8 martdır, 9 martdır, harada gəlir, hara gedir. Həqiqət bu, deyə əzizlərim, həqiqətən. Valla, kasıbçılıq. Zordur, baba. Zordur. Allah, hara yaxşı adamlar.
Allah. Ne kadar yağabiliriz hala? 100 dəstə həmin yağabiliriz. 100 dəstə əzizlərim, həqiqətən. Əziyyətinə dəyməz, 3 manat. Səhərdən evdən çıx. Ben necə belə zəyəb yoxsa, göğərtini çöməkdir. Göğərti çox taraftır da, seçirsiniz. Elcəklə də işləyə bilmirsiniz. Hamı əlcəklə işləyə bilmirsiniz. Arası qoymaz, sarısını qoymaz. Allah köməyiniz olsun. Adamın rüyadır. Gələrdiniz, zəhmət olmasa maşına gələrdiniz, ət verərdim sizə. Ay xala. Sən Allah gəlin sizə heç olmasa ət verin. Qazanınız qaynasın. Allah kəsirənin zanını sağ eləsin. Çox çəsin əzizlərim, həqiqətən çox çəsin. Nə yaxşı ki, elə bu kanalımıza yardım edənlərimiz, qurban kəstirənlərimiz ki var, onlar heç olmasa qurban kəstirir, bax belə əziyyət çəkən insanlara pay edirlər. Valla, böyük bir savab işdir. Çox savablar, çox savablar. Ve orada da bir xala yer soruyor əzizlərim. Baxın, 21-ci əsrdə bir anamız susuluyor. Nə biləm, adamın ürəyi şan-şan olur. Ya Allah, sən elə xeyirli zəngi olsun. Hörmətli izləyicilər, Şöhrət qardaşım bacısıdır. Yazıq köyrəlir, ağlayır, dua eləyir ki, qardaşıma kömək edirsiniz. Allah Şöhrətə əl tutanların hamısının canı sağ eləsin. Ömrünün uzun eləsin. Valla deyək, Şöhrətin həyatda qalan budur, bacısıdır, şəfəq bacıdır. Deyək, göy yığmaqla necə iki xərçəng xəstəsini əzizlərim sağaltmaq olar? Sizə qurban olum, qeyrətinizə qurban olum. Şöhrədə qardaşsınız, şöhrədə atasınız, şöhrədə bacısınız. Bu qədər insanları, valla el, oba, bütün nəsir kök əzizlərim sizlərə dua edir. Bax, bacı budur. Bax, bir dənə Şöhrədin həyatda arxasında duranı, bax, bacısıdır. Bu da deyək, 3 manatı göy yığır. Bu necə sağaltsın bir atanı, bir qardaşı? Valla hər dəfə duacıdır, hər dəfə görəndə bax bu vəziyyətə, bu hala düşür. Ki mənim adımdan o qardaşlarıma, o bacılarıma təşəkkürümə çatdı ki, qardaşımı ayaqda saxladınız. Qardaşımın 2 dənə körpə balası sizə səbəb, sizlərə səbəb atasının nəfəsini duyurlar. Allah sizi var eləsin, böyük ailəmiz. Valla adamın ürəyi ağrıyır. Nə yaxşı ki, Allah sizlərə bu yeryüzünə gətiribdir. Bu imkansızların yoxsa bu qayğısına kim çəkərdi? Bax, bu ehtiyacı olanların dərdinə kim əlac olardı, əzizlərim? Hamınıza qurban olun. Allah sizləri var eləsin. Bacım, səbirli olun. Allah köməyiniz olsun. Allah səbir versin. Ürəyinizi sıxmayın. Allah böyükdür. Allah rəhimli Allahdır. Dərd verən Allah dərmanını da verir. Şükür Allahın varlığına ki, yaxşı insanlarımız var. Hələ də yaxşı insanlara səbəb dünyamız yaşayacaq. Allah sizlərin bu zəhmətinizi, əziyyətinizi itirməsin. Deməli, əziz analar, əziz bacılar, Almaniyada yaşayan xeyriyyəçi bacımız, atası Bəşir atanın adından qurban kəstiribdi. Bu günlərim məhz o kəsilən qurbanı sizlərə pay etməyə gəlmişik. Deməli, Səkinə balamız, atası Bəşir atasının adından kəstiribdi qurban. Dedik, qoy sizin kimi zəhmətkeşlərə, sizin kimi əziyyət çəkən insanlara, bax bu soyuqda, bu şaxtalı, bu marozda, havada əziyyət çəkirsiniz. İnşallah, heç olmasa. Allah sizə də kömək olsun. Allah sağ da deyilir. Evinizdə ətiniz olsun. Qazancınızı bol eləsin. Təşəkkür edirəm, Allah köməkləri olsun. Gəlin, yaxınlaşın. Allah o qürbətdə olan oğlanlarımızın başını üzəyləsin, canını sağ eləsin. Qazaçlarım bol eləsin. Amin Allah. Yaxınlaşın, analar, yaxınlaşın. Allah qəbul edin. Allah qəbul edin. Allah sizin canınızı sağ eləsin. Allah halal xoşunuz olsun. Şəfəq bacı. Alın bacı. Ürəyiniz çoxdur. Allah qəbul edin. Sağ ol, Allah qazancınızı bol eləsin. Allah qürbətdə yaşayan balalarımızın başını üzü eləsin, qazaçların bol eləsin. Sağ olun, hamınız var olun. Var olun. Çox sağ olun. Allah qazancınızı bol eləsin. Allah qəbul eləsin. Var olasınız, var olasınız.
Hörmətli izləyicilər, çəkişimiz davam edir. Növbəti payımızdan bir pay burada bax. 2 keçisi, 3 qoyunu olan anar qardaşımız üçün verəcəyik. Anar qardaşı yəqin tanıyırsınız. Atası, anası, qardaşı yox. Bir dənə bacısı var. O da üstünüzə sağlıq. Xəstədir. Allah özü kömək olsun. Allah yardımcınız olsun. Allah qəbul edəsin. Gəl anar qardaşım, gəl hələ də pay verək. Yaşayan bazımız atası Bəşir atasının adından kəsdi. Halal xoşunuz olsun. Halal xoşunuz. Hörmətli izləyicilər, dəyərli qardaşlar, növbəti payımızdan bir payda bax burada yaşayan bax bu zulüm, izzət içində, zillət içində yaşayan bir ailəyə pay verəcəyik. Allah köməyiniz olsun. Xahiş edirəm əzizlərim, kömək imkan olanda bu ailəyə bir yardımçı olanı. Ay bu nə yaşayışdır? Bu nə dolanışıqdır? Bu nə vəziyyətdir ay xanım? Niyə burada yaşayırsınız? İmkan. Niyə bu şəraitdəsiniz? Vay dədənənə, vay vay. Vay vay. Ürək ağrısı, ürək ağrısı bir mənzərə. Kaşdı bu çəkilişi tamaşaçılarımız görməyərdi. Qurban ətidir. Ruslan ver. Ay, Allah həvəzin versin, hər kim kəsir, sağlık köməyə başın Allah həvəzin. Neçə ildə burada yaşayırsınız? Mən haradasa 10 ildən artıq. Ay Allah sən özün saxlayın, ay Allah sən özün saxlayın, ürək ağrınız tutun. Neçə övladınız var? 3 övladım var, o epilepsiya xəstəsidir, o qoptalıb. Bax, ona Allah görə mən belə vəzifə 5 dənə çalar çıxa bilməmişim. Allah özün kömək. Neçə illər müalicə etmişəm, şükür. Allah özün kömək yol. Damla damla sağalır. Allah özün kömək yol, ya Resulallah. Sağ ol, Allah köməyinizdə olsun, Allah həvəzin versin, kömək eləyən qardaşlar. Almanya'dan Bəşir qardaşımızın adından kəsilibdir, şirin ağzından dadarsınız inşallah. Allah həvəzin versin. Amin Allah. Allah qəbul edəsin. Hər vaxtınız xeyir anam, necəsiniz? Xoş gördük sizi. Sağ olun başçığım, mənə köməyiniz olsun. Anam, qurban ətli paylayırıq. Almanya'da yaşayan Bəşir qardaşımızın adından övladı kəsdirdi. Allah köməyiniz olsun. Allah yollayanların da dadını yesin. Allah sizin de dadınıza yesin. Allah sizin. Xudavəndi kərim Allah. Sağ ol, payınız çox olsun. Şirin ağızla. Sağ ol, qadın ağız. Sağ ol, var olun. Oy Allah, sən özün kömək ol. Dəyərli dostlar, qardaşlar, bacılar, növbəti payımızdan bir payda burada yaşayan ailə üçün verəcəyik. Salam əleyküm. Salam əleyküm. Necəsiniz? Şükür Allah. Qurban ət gətirmişik. Almanya'da yaşayan Bəşir qardaşımızın adından kəsilib. Allah qəbul eləsin. Kəsirən Allah sənin sağ eləsin, uzun ömür versin. Zəhmət olmadı payımızı qəbul edərdiniz. Sağ ol. Yeməyə neçə ildə yeyirsiniz? Hava burası yaxşıdır, ona gəl. Nuş olsun, nuş olsun. Bax budur əzizlərim, burada yaşayan, çətinliklə yaşayan ailələrdir, tapıb gətirib payırıq. Allah özü köməklər olsun. Sən gəlişin dinləmə, xamırlı. Yenə xamırlı. Bəzən hər gün pişirirsiniz çörək. Yox, indi şirin çörək pişirirdim. Nəfərsiniz, nə var, nə var? Bayramınız mübarək olsun. Çox sağ olun, sizinlə belə. Bacım, qurban ət gətirmişik. Almanya'da yaşayan bacımız, atası Bəşir atasının adından kəstirib. Allah min kərə qəbul eləsin. Allah min əvəzin versin. Allah qəbul eləsin. Amin. Allah sizin də köməyiniz olsun. Siz də əziyyət çəkirsiniz. Çox sağ olsun, ha qardaş. Təşəkkür edirəm. Hörmətli izləyicilər, dəyərli qardaşlar, bacılar, növbəti və sonuncu yardım payımız, qurban payımızı yenə Əli Xamırlı bacılarımızdan biri. Adınız nə idi sizin? Lalə. Lalə bacımıza verir. Bərəkətli olsun bacım. Sağ olun, Allah köməyiniz olsun. Allah razı olsun. Nə pişirirsiniz? Xamır yoğuram çörək üçün. Bərəkətli olsun. Sağ olun. Bacım, bacım, Almanya'da yaşayan Bəşir qardaşımızın adından bugün övladı qurban kəsdirib. Çox sağ olun. Sonuncu payımız sizə qismət oldu. Allah qəbul eləsin. Dua edərsiniz inşallah ki. Çox sağ olun. Namazlarım üçün həmişə sizə də dua eləyirəm, göndərənlərə də dua eləyirəm. Allah qəbul eləsin. Allah sizdən də razı olsun ki, gətirirsiniz, sevindirirsiniz. Bu gözəl, əziz gündə, Rəcəb ayında sevindirirsiniz. Bizi sağ olun, var olun. Allah qəbul eləsin. Olsun. Allah min əvəzini versin. Təşəkkür edirəm.
Değerli dostlar, kardeşler, bacılar, bugünə olan video çəkilişimizdə bax belə nəticə sona çatdı. Uca Rəbbim bütün qurbanları qəbul etsin. Bəşir qardaşımızın qurbanı da onun içərisində. Yenə qurbanlarımız var. Bir neçə qurbanlarımız var. İnşallah ki gündəlik kəsif bax belə ehtiyac sahibi olan kəslərə çatdıracaq. Kimin qurbanı, kimin ehsanı, kimin niyyəti, kimin nə ehsanı varsa buyurun, əlaqə saxlayın, gətirək bax belə imkansızlara çatdıraq. Allah yolunda biz də savab qazanaq. Var olun, Allah köməyiniz olsun. Başımızda onlar da. Qobra onun qadası. Hə, bax qardaş, Ceyhun Arxangelski şəhərində yaşayan kəsçin. Ceyhun qardaş 5000 rubl göndər ki bunu bizim qardaş. Adın nədir sən? Orxan İbadov. Orxan İbadov. Sən də baxdı, tanıdı, dedi uşaqlığımız bir yerdə keçibdi. Çoxlu salam söylədi və qardaş qeyd etdi ki dostlarınızdan, bax burdakı qardaşlarınızdan bölərsiniz inşallah. Allah sənə sağ olsun. Avşaxındır nə? Bölməyinə. Belə? Bölməyinə avşaq deyir. Paşiyana nə deyirsən? Ay Paşiyana bəxərim. O Uratiyana danışdım. Dedim, dedim qaşqaldaq, qaşqaldaq qəbul. Hə, gördüm səsə zəhsə, dedim ver bəyquşa. Bəyquş da dedi ki, kimdir danışan? Dedim ki, danışan qartaldır. Qəbul, ondan sonra da ad boy verdi. Heç bir şey. Axı demişdim ona qıjotardacağım. Hə, ona görə mən xoşu görmədim, deyil mən? Hə, özdə demişəm ki, onun da hörüyünü bu kişi dəyişəcək, daimi. Bir dəfə həmiş, olar ki, indi bu əsgərlərimizin içində, nə bilim, bu pləkan sürən, sənin aeroportunda işçi lazım olacaq. İndi Allah qoysa bunlar təxrisi olandan sonra işsiz qalmasınlar. Yox, yox, narahat. İndidən qeydiyyətə götür. Narahat olma. Helikopter neçədən ədəsən? 2 dənə də, dünyada 2 dənə helikopter var, avtomat karifkadır. Biri bundadır, biri də Putindadır. Hə, ikimizdə. İndi sən bu qardaşlara bax, bax, məsələn, adın nəsən? Qulyev. Ramiz qardaşa nə təşrif edirsən? Səndə olan işlərdən hansı? Qapçı. Nə qapçı? Olmaz ki, nə qapçı? Pilotam, mən güclü pilotam. Kimi sürəyəm? Hələ qalın Argentinan qapçısı. Yox, lazım deyil. Pilotam, mən vəzifəmə uyğun deyil. Pilot. Haa, kimi oturub sürərikdə təkər qaldı, iki təkər el gəlir. Hələ də və sürəyəm. Var Prabam. Haa, Prabam da var. Hələ də qutardı, getdi. Zat da Prabam var. Olardı nə bir başa. Barda avtomat da ölür. Yox da elə lazım olar ki. Nə qədər maaş verəsən? Nə qədər maaş verəsən? Özümü yaxşı aparsan 1000 manat. Yox. 1000 manat. Manat yox, bizdə dollarla işləyirik. Biz evro. Dollarla da yox. Nə evro? Nə ilə nə? İran tuman. Nə tuman verəsən, mən istəmirəm mən tuman. Nə tuman nə şey? Hə, yox tumanlıq da. Tumanlıq kəsibdir. Tuman yoxdur. Elə əsl mənşi tapdım, tumandır. Geyri və elində gəzərsən nə öz üstündə var ki orada. Xəyəm ki, qardaşlar maaşlarını atdı, yəni bunlarda xırda yoxdur. Bunların bir yüzlükləri var, onu xırdala. Sən o məndə ki, damısın yüzlükdür. Elə, olmaz ki, səndə də xırda pul olmur. Hədi, mən xırda çoxdur, nə xırda pul xərcəyim. Hə, obşum, canab əskərdə, xəyəm kişini haçan buradan yola sağırsınız? Xəyəm kişi, demişdin sən də bizə gələrsən dəstək üçün silahını götürmüşdün. Hə, xəyəm kişinin postu var oğlum. Bir də xəyəm kişinin postunu göstərdin. Xəyəm kişinin postu var oğlum. Hə, hə, xəyəm kişinin postu. Ərazini də səhəmin. Uy, bağışdı, bağışdı. Hə, deməli, dəyərli izləyicilər, digər qardaşlar da vəsait göndəribdilər. Digər bölgəmizdə xidmət edən əsgərlərimiz üçün. Deməli, 5000 rubl. Göygöl rayonunun Aşıqlı kəndindən qardaş göndəribdi. 3000 rubl, deməli, Lənkəranlı Sərvan qardaş göndəribdi. Sərvan yox, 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 bircə saniyə, bircə saniyə. Bircə dəqiq. Çox hərəkət edəm. Ay Allah. Hər kimdir sallat. Deməli 3000 rublunu Şəmkir rayonu Seyfəli kəndindən Azəri qardaş göndərdi. İndi onu öbürü bölgənin uşaqlarını aparacağam. 3000 rubl isə Lənkəranlı Hicran qardaş. Hicran qardaşımız göndərdi ki, əskərlərimizə siqaret alarsınlar. Allah sağ olsun. Onu bir dəqiqə. O Şəmkirlə hamısına Şəmkir rayonu salamı göndərirəm. Seyfəlidə mən 2 dəfə təlimdə olmuşam. Bir 92-ci ildə, bir 94-cü ildə. Bütün Seyfəlilər hamısı bizə hörmət edirdi, Seyfəlilərin hamısına səhv eləmirəmsə Seyfəli Sovetliti 32-də kəndi var. Hamısına salamlar. Çox güzel. Deməli, dəyərli izləyicilər, bugün cənab əsgərlərimizə ümumilikdə 341 manat
20 qəpiklik siqaret almışıq, yəni 19 blok. Onun qeyd etdim. 5000 rublunu Arxangelsk şəhərindən, Ucar rayon Qəzyan kəndindən Ceyhun qardaş göndərdi. 5000 rublunu Göygöl rayonunun Aşıqlı kəndindən adını çəkilməsini istəməyən bizim Xeyirxah qardaşımız. 3000 rublunu deməli Hicran qardaşımız Lənkəran rayon sakini və 3000 rublunu isə Şəmkir rayonu Seyvəli kənd sakini Azər qardaşımız göndərdi. Və sizlərin hər birinizə qucaq dolusu salam söyləyirik qardaş. Allah sənə zəhmət olmasın, sən mənlə bərabər Mingəçevirə qucaq dolusu salamlardan göndərək elə. Mingəçevir. Ha, Mingəçevir. Mingəçevir. 90% mən üzüyomam deyik. Ölə, 90% mən gəsəbirsən, ha? Yox, mən orada çastad olmuşam. Həm mən qurluq eləmədiyim yeri yox. Ölə. Yenə bir, mən Vayndanda mən sürgün fason olmuşam. Onu bir tən salamlıyım. Oradan oradan. Yeganə adam kəs getdi 101 gün bir dizə qubbaqda olub. 105. 105 gün bir başa qubbaq. O atəş kəsir. Nə varmışdı nəsə? Bir də komanda bunun var. Elə bir onu yaxşı bax. Xoşlar gəldiyini mən istəmirəm. Bir də komanda bunun elə bir komandiri, hərbi hissə komandiri. Buna təşəkkür edir. Çıxardı şəxsiyyətin qabağına. Elə bunun harda tutub ərazidə tuturmuş, deyirmiş hara getsən, deyib ki, gedirəm evə gələm. Deyir kimdən icazə almısan? Deyib heç kimdən. Deyil, özüm dedim, gedim evə gəlim, gəlim. Gedəyim qayda. Bir gün bunu sırağın qabağına çıxardı, bütün şəxsiyyətin qabağına. Deyir, bəs cənab əskərlər, cənab zabitlər, bax bu gördüyünüz əskər Kərimov Xəyyam çox nümunəvi bir əskərdir. Ona görə nümunəvi əskər ki, özü-özünə icazə verir, evə gedir, qayıdır. Hə, vaxtında da gəlir. Bax. Deyirəm, bir gedirəm. Axşam qalıb, səhər gələcəm, bax elə. Hə, bütün Mingəçevirlərə də salamlar. Mənim Azərbaycan ordusunda da əskər yoldaşlarım olub, çox. Rusiyada da mənim əskər yoldaşlarım olub. Onların hamısına ağrını salamlar. Allah hamısının canı sağ eləsin. İnşallah, inşallah salamatçılıq olsun. Salamatçılıq olsun. Bir gün bir çıxış edib, ayın neçəsindəsə o Mingəçevir dənizinə gələrik. Gəl. Gələrik, orada görüşərik. Xeyr, ki, bax bu əskərlərimizə dənizə getməyi hansı ay məsləhət bilirsən? Fevral ayı. Niyə? Fevral ayında çöl soyuqur, su isti. Onda. Bəyaxşı, bay yayın o ən qızmar isti havalarında hansı bölgəmizdə istirahat eləməklərin məsləhət bir? İstirahat eləmək Kürdəmir deyilmişdi deyilsən. Orada qəşək ajistot, qəşək bir yeşə qazanan bir ərişdə. 90 qradus tutaraq. Arağa çək. Olmaz. Təbii parnoy. Hə də, tutaraq dedim, tükənaraq dedim. Dəyməyərə gəlsin, sənə bir dənə də bir ağzı kör dəryaz götür, başda ot biç. Onun da söyüq dəyməsi. Bax, bu qardaşın söyüq dəyməsi var. Bax, hal-hazırda bu qardaşın söyüq dəyməsi var. Bax, bu qardaşın ağarsın, neynəsən bu söyüq dəyməni tez bir müddətdə bədəndən çıxarsın. Özü də həkimdir. Diqqətlə qulaq asın, həkim məsləhətdir. Yəni, bu hər saat elə düşmür. Sən suyuq demək olmasın, əşim yatana yaxın suyuq varın elə. Dinənə, ortaqına bir yaşaş ki qalmaq. Pəncərəni də biraz da istifadə. Elə bura aç havadır. Papağını da istifadə çox sıx, biraz sıx ki, o suyu zadı, üzünə zadına tökülər, suyuq parasın. Onu da qoy başına, çağırdı. Molla zadı qabaqçadan çağırsın, yoxsa yox? Yox, hələ molluyu soğlar. Alakçıda bir üç bulut boşu, utardı. O, verim o da alacaq. Bəs salam. Hə, bir də bir qardaşımız yazmışdı, izləyəcimiz ki, xəyəm kitən soruşarsan görəsən, onun papağı hansı heyvan dərisindəndir? Yəni, dünənki papaq, bu papağı yox. Dünənki? Dünən qoydun, kepka hansı heyvan dərisindəndir? Dəqiq söhbətdir. 100%. İzləyəciyə deyə bilərsən, sən o dəqiq söhbətdir. Yox, deyirəm ki, dinozavr dərisindən. Yox, o da bir dənə sən onu zəndə. Yox, yox, o qazıntı zamanı tapılıbdır. Nadir tapıntıdır da o. Çünki ora soyuq ölkə deyil, onun dərisi qalmış. Afrika soyuq ölkədir. Bir də Xəyəmşi, bax bu əsgərimiz qulağıma deyir ki, mən utandım Xəyəmşi deməkdən. Xəyəmşidən soruşur, Çin böyükdür, Kitay. Çin, Kitay ora Çin. Hə, eşitdin. Eşitdim, Çin, Kitay ora Çin. Kitay onun böyründə hesabdır. Çinin böyründə. Çinin böyründə hesabdır sən. Dəqiq söhbət. Sən o canım sən. Sən var ya ortada. Ortada sən var. Baş kəsir ala. Ne görürüm ne? Açan çöre bir dakika burası. Ha neyse hayır bir şey. Gidelim mi? Hala burada. Açan çay sen siz? Yok. Karpuzuz var zaten. Karpuz. Yok valla çay olur. Karpuz söz veriyorum. Bu
O zatlar istəyirəm bu qışın günü qarpızı. O işıq saçanlar. Söyüxdəmə çıxartmağa görə. Yox, söyüxdəmə görə. Yox, heç can verəndən sonra gözün işıq saçır. Uzarda kim var ayrı burada? Uzar, uzar. Uzar. Göl göldən var burada qardaş. Göl göldən yox. Göl göldən. Şəmkirdən var? Yox, Şəmkirdən. Deməli. Ən çox göy çaydı, ağdaş. Göy çay, göy çay. Ağdaş. Belə. Bizim rayon özündən var. Ha, var. Ağdaş var, mən. Göy çaylı kimdir qardaş? Göy çaydan mən. Hə, hansı kəndi? Hansı kəndi? Göy çayın rayonun özündən. Hə, rayonun özündən. Ağanı tanıyırsan orada. Atasın müşrik usta. Ağa. Ağa, ağa. O da ordudadır. Maxeydir. Ha, ha, bildim. Bildim, ağa. Yəni, qohum, yaxın qohumdur. Ha, lap yaxşı. Hı-hı. Neyse hemşi gidey. Helikopter göydə qalıbdı. Sən gedir. Ara düşürdün. Özdə bura çatırana yaxın başını görmüsən klinikdən nümayiş eləyir. Bura çatırana yaxın başını çıxart parolu deyib bilək. Parol eşəydi yadın çıxmayıb ki. 21 də bilirəm parolun belə gəlib gedir. Yəni sən canı olar ki birdən bilmərsən. Xəbər verən ki vurmuyor. Hə 21 Rusiya zaddır. Bəy quşunu qaşqaldı. Yox Rusiya, O parol 21. Niyə məs 21? Niye mesele edin? Çünkü o yadımda kaldı, kartta ona aç kod deyirler de. Ona göre... Gedeme seriyası. Gedeme. Yani 22'de gör on boyu. Bir de Xəmşi, bak bu kardeş kulağımda diyor ki Xəmşi'den soruşuyor. Onun bu dublyonkası güllə keçirir. Yok, kesilmez o. Yok, kesilmez. Lan yok. Yok, yok. Kesilmez. Hem de bir iki defa skol deyirdi sen. Yok, bir proje de bir. Garpa derdi ama. Ha, öyle bir gözüm... Papak da xüsusi zirehli papaktır. Zirehlidir. Seyran dersin. Ara? Seyran yok, kimse. Ağdamlara bir ağdamlara, ağdam torpağında sen. Bir ağdamlara dedi yürü. Ağdamlarda, bax, dedim orada. Sıkılıkta. Bütün eləməm de deyirəm, bir tarafım ağdamlıdır. O maşallah. Azərbaycan bütün rayonlarından sonra. Yox, yox. Mən 10% çıxdı. Yox, 90% məncə sevirdi. Yox, yox. O tərəf arışıydı, dost arışıydı. Arvat aralı mən də oralı. Təlaşətdir. O da ağzımda da yıxılmıyor. Yıxılmayan da gecənin bir aləmi ağzından qabış sıçan dərmandı. Qaşırın tutuladı ki. Nakazat oldu. Ya söz deyirəm. Pirmat eləməsən onu qəbul edəmək ki. Qaqamla ilə. Susmaq razıdır. Hə, susmaq razıdır. Hə, getdik. Yaxın dokun telefon gəldi. Əziyyət çəkdin. Allah sağ ol. Allah sağ ol. Nəziyyət var. Sağ ol. Siz bizdən milyonluq gəlmisən, xoş gəlmisən. Xoş gəlmisən. Allah canını sağ eləsin. Erkən də sənin də köməri yerə qardaşlarındasın. Allah hamınızın canını sağ eləsin. Deməli, iki dəstəkərlər sizə. Bax bu gördüyünüz siqaretdir. Deməli neçə blokdur həmişi 19-dan 6-cı sana nə qədər qalır? 13 blok, gör 13-dür. 1, 2, 3, 4, 4-dən sonra 5 gəlir. 5, 6, 7, 8, 9, 10, 11, 12, 13 nədir? 13. İndi ola bilər ki, Rusça izləyicilərimiz də baharda. Rusça sayıda izləyicilərimiz bilsin. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13. İngilizcə də say. İngilizcə də say. Az qədər öyrəndirdi. 1, 2, 3, 4, 5, 6, 7, ayın, tayın, oradan eynəsi bilmirəm. Deməli, əziz qardaşlar, əziz əskərlər, Rusiyada yaşayan bizim xeyirxalq qardaşlarımız. Deməli, vəsait göndərdilər. 5000 rublunu Göygöl rayonunun Aşıqlı kəndindən qardaş göndərdi. 3000 rublunu Şəmkir rayonunun Seyfəli kəndindən Azər qardaşımız göndərdi. 3000 rubl isə deməli, Lənkəranlı Hicran qardaşımız ki, bizim qəhrəman əskərlərimizə siqaret alıb apararsınız. Allah ciblərini doğrulasın, urzaların yetsin. Allah canlarını sağ olsun. Və izləyicilərimiz birinci çəkilişə baxdılar, çox şad oldular və sizlərə qucaq dolusu, qucaq dolusu salamlar söylədilər. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Allah sizdən razı olsun. Götürün qardaşlar, götürün, çəkin. Halal halal xoşunuz olsun. Allah gətirəndə, əziyyət çəkənlərin də təşkil edəndə. Allah canınızı sağ eləsin, ölümünüzü uzun eləsin. Kömək edirmək gözü yazı çəkilir. Xəmşi də bu günlərim. Moskvədə 7 dəqiqədən gəldim, 5 dəqiqədən gəldim. Samolyot vardı. Ay var, var. Samolyot var, nə bilim, qayıq var. Həyəm, sabır, siz çay töküm çay. Yox, yox, sağ ol. Həm çay tökəsən. Yox, yox, sağ ol. Çəkin səç get, verə bizi geçək. Hə, ver. Birini körləsin. Yox, kör. Gəl, yandıraqam, şərəfə nail olaq, qoy. Bu da xəyəm. Samadın çıxı gəlir, körləm, oqdan təyir. Sağ ol, xəyəm. Sağ ol, Allah şükür. Fuad hanı?
Fuat. Buralarda da. Fuat diye. Fuat sistem çözüyor. Sen geberdin ha. Fuat diyor. Telefonla çekeceğim kadın ama. Ben kardeşim var ya. Arkada da Fuat. Çok mensup da. Allah o Rusya'daki kardeşlerimizin de canı sağ eləsin. Elşənin vasitəsiliyle kömək edirlər. Yani pulu göndərlər Elşənə. Yani, bu uşaqlara siqit alırlar. Yani əskərlərimizə, yani, kardeşlerimizin siqit gəlib satır. Esas orada nədir? Siqit. Yani az olar əskər. Ama sigaret çekiyorlar. Sigaret çekiyorlar ama lazım. Sigaret yani Allah Elşənin canı sağ eləsin. Çekenler bilir. Hatta böyle yani ki mermi buraya yağa yağa. Yani bu kişi burada dayanmadı. Hemşe geldi. Allah kardeşim minnettarım sana da Allah kömürün olsun. Teşekkür borcunuzdur kardeş. Allah razı olsun. Çok sağ olun var olun. Allah sizi korusun. Allah sizi yerlerimizi. Hansı rayonunuz sakinisin? Balakən. Balakən. Nazım Emre yerlisi. Sen bir yerin var bize. Bir de çek YouTube'a koyarsın da ya. Bir de ben çek. Sen bir yerin var Nazım Emre. Her gün bizi tenkit diyor. Esas da Xəyyam kişini. Ona denir ki Nazım kişi, Nazım baba. Xəyyam kişini çok tenkit edir ben. Şebbesi bilin nerede de yani ki. O kadar olmaz. YouTube'a. Sansı rayonundan. Xaçmazda. Bizim qeyrətli kardeşlerimiz var. Xaçmazlı kardeşimiz. Allah canını sağ olasın. Sansı? Bərdə. Bərdə. Yaxınıq. Sən? Tərtər. Tərtər də, qəhrəman şəhər. Siz hansı bölgün? Quba. Qubalı qardaşlar var ya, onlara can qurban. Qubalı qardaşlar. YouTube'da baxsan bizim çəkilişə, görərsən nə qədər yardımlar edirlər. Sağ ol, Allah canına sağ ol. Çox sağ ol. Buyur Qorxan Andri, nəsə deyəcəydin? Bir sözüm var. Buradan mən özüm İsmail'dan Ramazan'a qoymağa gəlmişəm. Ardısa 44 gün müharibədən Allahın köməkliyinə salamat qalmışam. Buradan İsmail uşaqlarına hamısına salam deyirəm. Aleyküm salam. Azərbaycan, Qarabağ Azərbaycandır. Çox gözəl, Allah razı olsun. Var ol, var ol. Dayı qəşə çıxış elədi, dayı ürəkdir. İnşallah yayılır. Güzəl edir hər şey. İsmail'da da istirahat olur inşallah. İnşallah. Qırılmasın. Orada da bizim kəndin uşaqları hamısı orada restoranlarda işləyir. Allah da qəşə çıxış. Yol qırağı var, düzdür. Hə, ləzzətli yerlər çoxdur. Allah hamısını canını sağ olsun. Daha onun yerəsən adını yazıb qoysan. Vallahi adını başlığı hər gün mən bir cür yazıram. Sən bir dənə Elşən Mustafayev yaz, orada abunə olsan ən sonuncu videolar görsənir. Hə, bir də xəyamış Uzar Ceyhun qardaşımız deyirdi ki, xəyamışdan soruşur, bəlkə Paşilyan onun otelində gəlib gizlənib. Bu otelə bir yaxşı baxsın. Hə, mən oteli dizinfeksiya eləmişəm. Mənim otelim mındırət götürmür. Başa düşürsün. Mındırət götürmür, ona görə də bundan 1000% arxeyin olsun. Arxeyin olsun. Nasıl? Ha, əla. Dəyərli izləyicilər, çəkilişimiz sona çatdı. Hər birinizdən xahiş edirəm igid əsgərlərimizin şərəfinə. Bax bu videoları paylaşın, videolarımıza gözəl sözlər yazın ki, videomuz öndə olsun. Daha çox Azərbaycan insanları, Azərbaycan izləyiciləri bax bu qəhrəman əsgərlərimizdən xəbərdar olsunlar. Bunların göstərdiyi situasiyadan, bunların göstərdiyi qəhrəmanlıqlardan hər kəs xəbərdar olsun. Hər birinizə qucaq dolusu salam, hər birinizə Allahın duası, Allahın nəzərində olasın həmişə. İnşallah gün o gün olsun. Qarabağ Azərbaycandır. İnşallah gün o gün olsun. Sağ, salamat evinizə, eşinizə, ailənizə yanına gedəsiniz. Allah hər birinizdən razı olsun. Həmişə dur helikopteri xodda gedək. Açar üstləri, get xodda gəlir. Bildiniz də həyəmçinin parolu yadınızdadır? Həyəmçinin parolu. 21. Gördünüz göydə helikopter görsəniz. 21 desə vurmuyor. Sənin helikopterin nömrəsi 21'dir? Yox, yox, 09'dur, Bərdəşəhər. Bərdəşəhər. Prosta orada Eko'nun 21 deyəndə birinki mənim. Ha, kod da o. Ha, kod, ay sağ olun. Hə, oldu qadanız ağam. Allah sizi qorusun. Var olun. Allah sizdən razı olsun. Buradan Agronovlu salam var. Moskva Şəmkir uşaqlarına. Mənim bütün dostlarına, yoldaşlarına, hamısına mənlə salam. Öpürəm sizi, hamınızı. Öpürəm. Bu qələbəmiz münasibətinizə hamınızı təbrik edirik. İndi gedirik döyüş bölgəsinə. Və ora gedəcək. Hara qədər qoşlasalar gedəcək. Allah köməyiniz olsun.